Soru bankasında vektorlardan çətin tipli sualların izahına baxaq. Şəkildəki eyni düzləmdəki vektorların birləşkəsinin böyüklüyü kaç birimdir? Baxın, A, B vektorları verir. Birinci başlayaq A vektorundan. Proyeksiya ayıracağıq. Aşağıya doğru şaquli və üfüqi toplananları ayırırıq. Baxaq. Deməli, bu olacaq 10 vurulsun sinus 53 dərəcə. Sinus 53 dərəcədə də alır 0,8. Cavab eləyəcək 8. Aşağıya doğru 8. İndi 10 vurulsun kosinus 53 dərəcədə də alır 0,6. Cavab eləyir 6. İndi baxaq B-yə. Deməli, B-nin bu şaquli, bu da üfüqi toplananı. Baxaq, neçə eləyəcək? 10 vurulsun kosinus 37 dərəcədə alır 0,6. 0,8 daha doğrusu eləyəcək 8. Yuxarı istiqamətdə də 10 vurulsun sinus 37 dərəcədə də alır 0,6. Cavab olacaq 6. Deməli, aşağıya 8, yuxarı 6. Əks istiqamətdə olduğundan çıxırıq. Olur aşağıya doğru 2. Sola doğru 6, sağa doğru 8 çıxırıq, eləyir 2. Pifaqorla tapırıq 2-nin kvadratı 4, üstə gələ 2-nin kvadratı 4. Olacaq 8. 8-i də kök altında 4 vur 2 kimi yazsaq, 2 kökdə 2 çıxacaq. Cavab olacaq Y variantı.